Pərviz Ağalarov, Niyamədin Quliyev, Elşən Hüseynov və digər müəlliflərin hazırladığı 6-cı sinifin ümumi tarix dərsliyində qeyd alınan qüsurlar son günlər müzakirə olunan ən aktual mövzulardan birinə çevrilib. Ekspertlər son illər dərsliklərdəki belə qüsurların təkcə tarix dərsliyində deyil, eyni zamanda biologiya və digər dərsliklərdə də qeyd alındığını nəzərə alaraq, ölkədə keyfiyyətli dərsliklərin yazılması üçün dərslik idarəsi yaradılmasını təklif edirlər və ən yaxşı mütəxəssislərin ora cəlb olunmasından sonra dərsliklərdəki bu kimi qüsurlar aradan qalxa bilər, daha ətraflı izləyək. Dərslikdə xəritələrin yanlış tərtibatı, mətnlərdəki saysız hesabsız səhvlər, dərsliklərin hazırlanma standartına lazım əməl olunmaması, dərslik boyu əksər terminlərin izahındakı qüsurlar, bunlar 2021-22-ci tədris ilində 6-cı sinif şagirdlər üçün hazırlanması planlaşdırılan tarix dərsliyində qeyd alınmış 56 qüsur və 20 səhvin bir hissəsidir. Dərslikdə təqdim olunan xəritələrin böyük əksəriyyətində göstəricilər öz əksini tapmayıb. Yəni, məsələn, burada Parfiya dövlətinin sərhədləri xəritəsi təqdim olunubdur. Yaxşı olardı ki, o dövlətin xəritəsində onun göstəriciləri olaydı. Onun paytaxtı, şəhərləri, sərhədləri, yəni hansı dövlətlərlə qonşudur. Azərbaycan Milli Elmlər Akademiyasının Tarixin Üstünün Azərbaycan Orta Əsrlər Tarix Şöbəsinin müdiri Topkun Əzəfli deyir ki, artıq 10 ilə yaxındır təhsil naziri tərəfindən yazılan dərsliklər öncə ictimai müzakirələrə çağırılır. Müəyyən edilmiş nöqsanlar aradan qaldırıldıqdan sonra dərsliklər tərtib edilir. Bu il isə institutun nəzdində yaradılmış xüsusi dərslik komissiyası Şərq-Qərb nəşriyyatının hazırladığı 6-cı sinif ümumi tarix dərsliyində böyük nöqsanlar aşkar edərək təhsil nazirinə məlumat verib. Dərsliklərin bu tərzdə yazılması və onların tarix institutuna və yaxud da ki, ictimai rəydə qısa bir müddətdə bu cür aradan qaldırılması həm yorucu bir işdir və düşünürəm ki, qonşu ölkələrdə, o cümlədən Rusiyada olduğu kimi dərsliklərin yazılması əslində bu aparıcı institutuna tapşırılmalıdır ki. Təhsil eksperti Kamran Əsədovun sözlərinə görə, son illər ölkədə müvafiq tədris yeri üçün dərsliklərin hazırlanması tam şəffaf olaraq tender yolu ilə müəyyənləşsə də, yeni dərsliklərin hazırlanması üçün çox az müddət ayrılır. Düzdür, burada birinci problem, dərsliyin yazılması üçün tələb olunan vaxtdır. Çox təəssüflər olsun ki, tam dərsliyin hazır vəziyyətə gəlməsi üçün ümumiyyətlə 6-7 ay vaxt tələb olunur. Təbii ki, bu vaxt belə deyək, çərçivəsində keyfiyyətli dərsliklərin yazılması mümkün deyil. Dünya təcrübəsində bir dərsliyin yazılması üçün ən azı 2 ildən artıq vaxt gedir. Bizdə isə müəllif kollektivi 2 ay ərzində dərslikləri yazırlar, ondan sonra dərsliklər ekspertiza göndərilir yoxlanılması üçün, komissiyaya göndərilir və bu vaxt ərzində təbii ki, kifayət qədər qüsurlar diqqətdən yayınır. Ekspert hesab edir ki, qüsur və nöqsanlar aşkar edilən dərsliklərin tenderdə qalib gələn şirkət tərəfindən hazırlandığı nəzərə alaraq belə qənaətə gəlmək olar ki, tender keçirən komissiyanın ekspertləri dərslikləri kör təbii yoxlamadan keçirirlər. Yaxşı yoxlamırlar. Çünki dünya təcrübəsinə görə dərsliyi yoxlayan ekspert müəllifdən daha savadlı, daha təcrübəli olmalıdır. Amma Təhsil Nazirliyinin müvafiq şöbəsi hər il yeni ekspertlər dəvət edir və onlar o qədər də bilik və bacarıq deyillər. Təhsil Nazirliyindən spesifik xəbərə şifahi olaraq bildirildi ki, sözcədən dərslik hazırda istifadədə deyil. Hazırlanması üçün dərslik layihəsi ekspertlərin və ictimaiyyətin müzakirəsinə çıxarılıb. Eyni zamanda Trimus Eduaz portalında yerləşdirilib. Rəy bildirilməsi üçün layihə aidiyyəti üzrə Tarix İnstitutuna da göndərilib. Tarix İnstitutunun mütəxəssislərinin hazırladığı rəy 24 may tarixində Təhsil Nazirliyinə daxil olub və nəzərə alınması üçün dərslik üzərində işləyən nəşriyyata təqdim edilib. Rəşad Vəkiloğlu, Say İsmailov, Space Xəbər.